karantinə əlaqədar oğlum da 4 aydır, 4-5 aydır oturub evdə, heç bir yerdən gəliri yoxdur. Özüm, tək özüm işləyirdim. Kanalımıza müraciət edin. Cəlilabad rayon sakini Südabə Adaşova karantindən öncə pis olan vəziyyətlərinin daha da pisləşdiyini deyir. Südabə xanımın sözlərinə görə 27 ildir əksiklikdən əziyyət çəkir və karantindən öncə bankdan kredit götürüb. Karantin başladıqdan sonra isə işsiz qalıb və krediti ödəməkdə çətinlik çəkir. 27 ildir əksiklikdən əziyyət çəkirəm. Yaşadığım yer çox bərbad vəziyyətdədir. Qışda çox suyla dolur. Evin divarlarını klyonkaya düşmüşəm. O da çox kredit götürmüşəm ev tikməyə görə. Evdə para qalıb, krişəni bağlaya bilmirəm. İmkansızlıqdan imkanım çatmır krişəni bağlamağa. Yaşadığım yer çox bərbad vəziyyətdədir. Xahiş edirəm sizdən. Üzümü sizə tuturam. Xahiş edirəm. Ana bacılarım, qardaşlarım, mənə kömək dəstəyinizi göstərəsiniz.